bu değerlerimiz bize bu mənada imkan verdi. Ona göre geleceğe bakarak bu prosesler paralel gitmelidir. Bugün biz istesek de, istemesek de, ülkeler vasitesiyle de, bazen bunu biz dərk edirik, bazen biz bunu dərk etmirik. Bugün biz övladlarımızı, gençlerimizi tərbiye ederken çok çətinliklə yaşayırız. Çünkü tərbiyede yalnız biz rol oynamırız. Sosial şəbəkələr de rol oynayır, küçəl de rol oynayır. Aslında bugün Azərbaycan gəncinin bir hissəsinin bu musiqilər ki var, bizim əsl musiqimizi əks etdirmir. Mahnılar var ki, biz avtomobilde gedərkən kütləvi bir şəkildə onun şahidi oluruq. Bəzən indi məktəblərimizdə, universitetlərimizdə, hətta bu yaxınlarda belə bir hal oldu. Kriminal aləmi neyir? Bunlar aslında ciddi signallar. Ben bilirəm, bizim müəllimlərimiz çalışır, səy göstərir, ama daha çok çalışmalı, daha çok səy göstərməli. Ve ben de çıkışımın sonunda, misli müəllimin dediği bir məsələyə toxunmak istəyirəm. Ben bir dəfə də bir tədbirdə dedim. Ben de hesab edirəm ki, belə tədbirlər Mərkəzi İcra Hakimiyyətlərindən bir yerdə keçirilməlidir. İndi ben bilmirəm, dəvətanına göndərilib gəlməyiblər, yoxsa siz dəvət etməmişsiniz. Ama biz de öz fikirlərimizi bildiririk ki, yəni belə olanda hesab edirəm daha faydalı olacaq. Çünki burada çok büyük kontingent oturub var, onlara hesablar verə bilərik, fikirlərimizi çatdıra bilərik. O mənada düşünürəm ki, belə bir istiqamətdə işin aparılmasına ehtiyac var. Mən çıxışımın sonunda bütün fədakar müəllimləri bu gün münasibəti ilə bir daha səmimi qəlbdən təbrik edirəm. Bir daha deyirəm, siz müqəddəs, şərəfli bir işlə məşğulsunuz. Sizin fəaliyyətinizdən, gördüyünüz işdən bizim cəmiyyətimizin gələcəyi çox asılıdır. Ona görə də bizim sizdən gözləntilərimiz çoxdur. Bizim sizə inanımız da çoxdur və biz düşünürük ki, siz sona kimi də bu işi böyük məsuliyyətlə, vicdanla yerinə yetirəcəksiniz. Sağ olun.